Mən də ona görə tələb eləyirəm. Mənim uşağımın işinə düz baxsınlar, ədalətlə baxsınlar. Körpələri var. Niyə belə haqsızlıqlar eləyirlər? Hara baxırlar? Hara gedirlər? Deməli, onda belə çıxır ki, oğlanlar hamısı Quranı, namazı qoysun, Quranı qoysun, gəlinlər baş açıq gəlsinlər, küçələrdə olsunlar, oğlanlar da hamısı çıxsınlar Tarqovuya. Belə çıxır da, deməli, dindarlıq pozulsun. Niyə pozulmalıdır? Allahımızın yolu ilə gedirik. Ötən gün 20 iyul tarixində Bakı Ağır Cinayətlər Məhkəməsində Natiq Qasımov və Fariz Ağdadaşov olmaqla iki inanclı şəxsin məhkəmə prosesi keçirilib. Prosesdən sonra hər iki şəxsin vəkilləri müsahibə verib. Natiq Qasımovun vəkili Zübeydə Sadıqovanın sözlərinə görə şahidlər gəlmədiyi üçün sadəcə təqsirləndirilən şəxs ifadə verib. Natiq deməli keçən dəfə dövlət təmsilçisi ittiham elan eləmişdi. Bu dəfə isə Natiq özü ifadə verdi və bildirdi ki, onun narkotiklə heç bir əlaqəsi falan yoxdur. Axşam vaxtı polislər onu bölməyə, idarəyə dəvət ediblər və idarəyə gedəndə də belə deyim də məcbur ediblər ki, sənədlərə ilkin etiraf edici ifadələri imza etsin. O da bildirdi ki, mən bilirdim ki, əvvəl dindarlar da həbs edirlər. Ona görə başa düşdüm ki, imza etsəm də etməsəm də, yəni budur, mənə həbs ediblər. O da məcbur olub imza edib sənədlərə. İndi şahidlərimiz gəlmədiyinə görə ancaq Natiq Qasımov ifadə verdi və biz sual cavab etdik. Növbəti məhkəmə proseslərində isə şahidlər dindiriləcək. İnancılı məhbusun anası Yeganə Qasımova əksər inancılar kimi övladının da oğurlanaraq həbs edildiyini bildirib. Mənim oğlumu aprel ayının 7-sində 23-cü ildə gecə saat 11-in yarısında Əcəmidə bioloji tababətin qabağından 12 nəfər mənim uşağımı oğrayıb. Uşağımı aparıblar, tutublar, evə xəbər eləməyiblər. Gecə saat 12-də Əcəmdən uşağımı gözləmişəm, uşağım oruç tutur. Dindardır mənim oğlum. Elə bil ki, saat 12-cən gözləmişi, görmüş uşaq gəlmir. Qonşularımızdan bir nəfər yolda mənim oğlumu görüb ki, mənim uşağımı tutdular, bastılar, maşına apardılar. O oğlan gəlib bizə, biz də həyət evləndə yaşayırıq məhəllədə. Mənim uşağımdan 15 saat xəbər olmayıb. Mən 15 saatda 102-yə zəng eləmişəm, ambusmana zəng eləmişəm. 15 saatdan sonra mənim uşağımdan xəbər çıxıb ki, mənim uşağımı tutublar, aparıblar. Səbəb? Səbəbi nədir? Dindardır, ona görə şiədir. Səbəbi budur. Amma ora aparandan sonra onu, Nəsim polisini aparandan sonra mənə ambusman xəbərləyib, mən zəng eləmişəm, ambusman mənə deyib ki, sənin oğlunu narkotiklə tutublar. Güya mənim oğlum narkotik istifadəçisidir. 234.1 maddəsi ilə mənim uşağımı tutublar. Mən uşağım üçün saat 7-də iftara yemək göndərmişəm. Nəsimi polisinə gedib görüb ki, qardaşı aparıb, gedib görüb ki, mənim uşağımı gətiriblər Nəsimi prokurorluğuna, qospitalın yanına. Gedib orada mənim uşağım üçün məhkəmə eləyiblər. Orada məhkəmə eləyəndə mənim uşağımın maddəsini dəyişiblər, mənim uşağımın maddəsini eləyiblər 234.4.3. Güya külli miqdarda mənim uşağım narkotik satandır. Bu belə. Ondan sonra mənim uşağım narkoman deyil, mənim uşağım piyanistka deyil, mənim uşağım narkotiklə heç bir əlaqəsi yoxdur. Mənim uşağım dindardır, sırf dindardır, özümüz də dindarıq. Biz gözümüzü açmışıq, evimizdə namaz görmüşük, Quran görmüşük. Biz narkotik görməmişik, araq görməmişik. Dindar olduğuna görə mənim uşağımı şərliyiblər, tutublar. Mənim şikayətim odur, mən anayam, mən şikayət edirəm. 3 dənə körpə balası var, körpə-körpə uşaqları var, az yaşlı, cavan xanımı var. Mən səhər işinə gedib, axşam evinə qaydan oğlan olub mənim uşağım. Dindardır, namaz qılır. Namaz qılmaq günahdır, qızım. Namaz qılmaq günah deyil ki, əgər namaz qılmaq günahdırsa, niyə gündə bir meçid açılır? Niyə açılır meçid? Bəs meçidlərə gedirlər, Quran aparıb qoyurlar meçidlərə. Mən də ona görə tələb eləyirəm, mənim uşağımın işinə düz baxsınlar, ədalətlə baxsınlar, körpələri var. Niyə belə haqsızlıqlar eləyirlər? Hara baxırlar? Hara gedirlər? Deməli, onda belə çıxır ki, oğlanlar hamısı Quranı, namazı qoysun, Quranı qoysun, gəlinlər baş açıq gəlsinlər, küçələrdə olsunlar, oğlanlar da hamısı çıxsınlar Tarqovuya. Belə çıxır da, deməli, dindarlıq pozulsun. Niyə pozulmalıdır? Allahımızın yolu ilə gedirik. Allahımızın qoyduğu Quranı ilə, namazı ilə gedirik. Mənim uşağım ağzı oruc, alnı möhürlü. Dindar uşaqdır mənim uşağım. Nə günahı var mənim uşağımı tutur? Niyə indi də mənim uşağımın boynuna qoyur 234.4.3 cibindən deyir, gecə mənim uşağımı tutandı, cibinin deyir küncündən
Onun cibinin küncünə heroin çıxıb. Hansı ki, mənim uşağım heç heroin bilmir nədir. Niyə yalan danışırlar? Ağ yalan. Hamısı bunlar yalandır. Mən də ona görə tələb eləyirəm. Haqqla tələb eləyirəm. Mənim uşağıma bəraət versinlər. Mənim uşağımı bıraxsınlar. 3 dənə körpəsi var. Saxlaya bilmirəm. İşləmirəm. Pensiya almıram. Özü səhər işinə gedib axşam evinə qayıdan ağlı başında olan uşaqdır mənim uşağım. Mənim uşağımı bıraxsınlar. Tələb eləyirəm mən. Deyib ona ki, gəl götür boynu var. Yanına içəri salan ki mənim uşağımı, içəri salan ki mənim uşağımla danışdım. Dedim ay oğul, sən onu niyə boynuna götürdün? Dedim ama mən məcbur idim. Mən içəri girəndə dedi bu sənindir. Bu sənindir. Ya mənim uşağıma işgəncə verirlər, hədələyirlər, ailə ilə hədələyirlər, ana ilə hədələyirlər, arvadı ilə hədələyirlər. Niyə mənim cavan gəlinim, hicablı, xanım gəlinim, niyə gedib olan qabağına, niyə mənim gəlinimlə oğlumu hədələməlidirlər? Nə səbəbə? Nə səbəbə? Hədələyirlər, o da götürüb boynuna. Neynəsin, məcburdur da qızım. O Digər inanclı məhbus Fariz Ağdadaşovun vəkili Bəhruz Bayramov isə prosesin absurd olduğunu bildirir. Onun sözlərinə görə Ağdadaşova əvvəlcə vətənə xəyanət maddəsi ilə ittiham olunacağı bildirilsə də, şəxsin İrana ümumiyyətlə getmədiyini dilə gətirməsindən sonra o da narkotik ittihamı ilə təqsirli bilinir. Günləri artıq özü ifadə verdi. Özünün verdiyi ifadəyə görə həmin ərazidə düz öz yaşadığı mənzilə bitişik meyvə dükkanı deyək də, kiçik bir meyvə dükkanı var. Orada alqı-satqı ilə məşğuldur, ailəsini dolandırmaq üçün. Özü bildirdi ki, dindaram, heç bir dini təşkilatın üzvü deyiləm, heç vaxt İranda olmamışam. Buna baxmayaraq, 19 aprel saat 2023-cü il saat 11 iradələrində deməli, sahə müvəkkili onu Binəqədi rayon polis idarəsinin 6-cı polis bölməsinə dəvət eləyib. Bu da dəvətlə bağlı cibindəki alıver elədiyi meyvə alıq satqısı ilə pulu yoldaşına təhvil verərək gedib. Və ondan sonra ona əvvəl 274 dövlətə xəyanət, casusluq digər maddələrlə həbs olunacağını bildiriblər. O isə deyib ki, mən heç vaxt İranda olmamışam, heç bir İran vətəndaşı. Mən dindaram. Yəni, özü də bildirdiyi kimi Azərbaycan əhalisinin 10 milyon əhalisi var. Onun bir 5 milyonu dini ibadətlə məşğuldur. Onda onların hamısını həmsin. Heç vaxt İranda olmamışam, heç bir təşkilatın üzvü olmamışam. 3 az yaşlı uşağı var. Digər tərəfdən də heç bir aksiyalarda, proseslərdə iştirak eləməyib. Və ondan sonra saat 2 radələrində artıq özü bildirir ki, oradan narkotik vasitəni çıxartdı, stolun üstünə qoydu, üzərimə heç bir baxış keçirmədi və ondan da sonra, yəni cinayət işi üzrə 234-4 birinci, 43-cü maddələri ilə məsuliyyətə cəlb olunub, təqsirləndirən şəxs qismində cəlb olunub və haqqında həbs qəti imkan tədbiri seçilib. Deyir ki, polis 6-cı polis bölməsində deməli seyfdən çıxartdılar, qoydular ki, bu narkotik vasitə üzərinə götürməlisən. Onu da qeyd edeyim ki, istintak materialları ilə tanış olanda hüquqlarını müdafiə etdiyim şəxs heç vaxtı imtina eləyib həmişə. Saat vəkilin, dövlət hesabına təyin olunan vəkilin saat yazır 13.55 radələrində, yəni artıq orderi götürür və Binəqədi rayon ərazisində yerləşən vəkil bürosundan artıq 10 dəqiqəyə güya 6-cı polis bölməsində olur. Vəkili təqdim eləyirlər, amma vəkil bunun üzərində güya baxış keçirirlər, üzərində baxış keçirəndə iştirak eləmək, bu qədər absurdluq olmaz. Yəni, vəkil gəlir, təqdim olunur, 13.55-də gəlir, təqdim eləyir o təqdim olunan orderin üzərində. Amma vəkil üzərində axtarışda ikinci bir absurd məsələ nədən ibarətdir? Hüquqlarını müdafiə etdiyim şəxs həmişə ifadəni imzalamaqdan imtina eləyib. Ki, özümü imza atmayıb, götürüb, yazırlar ki, ifadəsində şəxs təqsirini boynuna aldı, amma ifadə verməkdən imtina elədi. Bu qədər absurd.
yəni qanunsuz, əsassız, saxtırılmış cinayət işi çox az rast gəlmir. Bu sahə müvəkkildir, deyirdi, məndən pul istəyir. Sadəcə o belə əsaslandırdı ki, mən həmin meyvə tərəvəz satırdım və ona görə də heç kəsə pul vermirdim. Və sadəcə bu proseslərdə həmin məsələdən istifadə etdilər. Yəni ki, pul vermədiyinə görə? Yəni, istifadə elədilər ki, bu da hansısa ölkələrə işləyir. Hələlik proses təzə başlayıb, ümid eləyirəm. Sonra ikinci bir, deməli, bunların istintaqının ehtimalı o qədər gülüşdü ki, bu mümkün deyil. İkinci bir məsələ deyir ki, Xətai rayon metrosu yaxınlığında İran İslam Respublikasının vətəndaşından 100 manat verərək, pula, narkotik vasitə əldə edib, həmin, əgər belə bir məlumat var idisa, istintaq qrupası yaradılmalı idi, onu alqı-satqı eləyəndə həmin alanda həbs eləməli idilər. Çəkiliş olmalıdır, video çək. Və güya indi cinayət işi bilmirəm, ayrılıb, ayrılmayıb, yəni polis işçilərinin iştirak eləyəndə mən bu sualı, bu məsələni araşdıracağım. Biz isə deməli, məhkəmədə vəsadət qaldırmışıq ki, Ağdadır faizin məxsus olduğu telefon həmişə 10 ildir istifadəsindədir. Ümumiyyətlə, son 5 ay, 1 il ərzində Xətai rayon metrosu yaxınlığında, Xətai rayon olmaması barəsində antin dairəsi müəyyən eləsindir. Adam tanımır, həmin İran vətəndaşı kimdir, cinayət işi. Ayrıblar, hələlik mən sənətlərdə görmürəm. İstintaqında o məsələni də araşdıracağım ki, bu məsələni araşdıraq. İran vətəndaşı keçirmə, adı var mı, üzdəşirlər mi? Akaş ləqəbli bir... Yox, adı keçirlər, amma o adam həqiqətən saxlanır mı? İçəyirə adamı bir dənə ad yazıblar. Adam, mən nə bilim, saxlanırsa saxlasınlar, gətsinlər, şahid kimi dindirsinlər ki, bəli, mən narkotik vasitə satmışam. Ümumiyyətlə, mən sual da verdim, deyir, mənim heç İran vətəndaşı tanışım.